Salam, hörmətli tamaşaçılar. Efirdə TV Xəbər, studiyada Aydın İsmayılovdur. Əvvəlcə anonslara nəzər salaq. Fərrux kəndi və ətraf yüksəkliklərdəki mövqelərdə heç bir dəyişiklik olmayıb. Müdafiə Nazirliyi açıqlama yaydı. Rusiya-Ukrayna müharibəsinin 33-cü günü. Tərəflər sülh istiqamətində danışıqlar üçün İstanbulda görüşəcəklər. Gürcüstanda açıq havada maska taxmaq tələbi bugündən ləğv edilir. Amerika Birləşmiş Ştatlarının Colorado ştatında meşə yanğınları. 20 min insan hadisə yerindən təxliyə edildi. Azərbaycanın təhlükəsizlik orqanlarının yaranmasından 103 il ötür. İndi isə daha ətraflı. Rusiya Federasiyası Müdafiə Nazirliyinin 2022-ci ilin 27 mart tarixli açıqlamasında əks olunan məqamlar həqiqətə uyğun deyil. Bu barədə Müdafiə Nazirliyinin yaydığı açıqlamada bildirilir. Qeyd edilir ki, Azərbaycan ordusunun ölkəmizin suveren ərazilərinin tərkib hissəsi olan Fərrux kəndi və ətraf yüksəkliklərdəki mövqelərində heç bir dəyişiklik baş verməyib. Azərbaycan ordusunun bölmələrinin həmin mövqelərdən geri çəkilməsi haqqında məlumat həqiqəti əks etdirmir. Ordumuz əməliyyat şəraitinə tam nəzarət edir. Açıqlamada o da vurğulanır ki, Rusiya Müdafiə Nazirliyinin atəşkəsin güya Azərbaycan tərəfindən pozulması barədə verdiyi məlumat da həqiqətə uyğun deyil və Azərbaycan hərbçiləri arasında yaralanma halı qeydə alınmayıb. Müdafiə Nazirliyi Azərbaycan ərazisində Dağlıq Qarabağ adlı inzibati ərazi vahidinin olmadığını bir daha xatırladıb və bunun Azərbaycanın beynəlxalq birlik, o cümlədən Rusiya tərəfindən tanınmış və qəbul edilmiş ərazi bütövlüyünə qarşı hörmətsizlik olduğunu diqqətə çatdırıb. Açıqlamada o da qeyd olunub ki, Azərbaycanın Xocalı rayonunda Furux adlı kənd yoxdur. Qeyd edilən kəndin adı Fərruxdur. 10 noyabr 2020-ci tarixli razılaşmanın 4-cü bəndinə görə bütün erməni silahlı birləşmələri Qarabağ ərazisindən çıxardılmalı idi. Lakin indiyə kimi 2 ildən yaxın müddət keçməsi baxmayaraq, bu silahlı birləşmələr orada qalmağa davam edir və Qarabağdakı təhlükəsizliyə və sülhə ciddi bir problem yaradır. Azərbaycan silahlı birləşmələrinin Fərrux dağının nəzarət altına alması da tamamilə həmin bu razılaşmaya da uyğundur. Niyə? Çünki Fərrux dağında erməni silahlı birləşmələr qaldığı halda onlar Ağdam rayonunun təhlükəsində ciddi bir maniyə yaradacaqlardır və yaratmağa da davam edirlər. Halbuki 10 noyabr 2020-ci tarixli razılaşmaya görə Azərbaycanın nəzarəti altında olan ərazilərin də təhlükəsizliyi təbii ki, təmin olunmalıdır. Lakin bu təmin olunmu? Xeyr. Bu səbəbə görə Rusiya Federasiyasının özü erməni silahlı birləşmələrin təksilah edilməsini həll etmədi. Bu, əslində Azərbaycan silahlı qüvvələrinin müharibədən sonra dislokasiya olunmalı əraziləri idi. Sadəcə olaraq, bu ötən müddət ərzində həmin ərazidə, yəni Ağdam, Əsgəran, Ağdam, Xocalı rayonu istiqamətində Azərbaycan ordusunun bölmələri üçün yeni infrastrukturların, yəni hərbi infrastrukturların tam həyata keçirilmədiyi, keçirilməməsi səbəbindən həmin bölmələr orada dislokasiya olunmamışdı. Xankəndi və digər ətraf yaşayış məntəqələrinə təbii qazın verilməsi bərpa olunacaq. Bu barədə Azərqazdan məlumat verilib. Həmçinin o da qeyd olunub ki, son günlər Qarabağın dağlıq hissəsində qaz fasiləsinin yaranmasına səbəb istismar müddəti bitmiş və sıradan çıxmış paylayıcılardır. Daha ətraflı sıradakı sujetdə. Son günlər Qarabağın dağlıq hissəsində təbii qazın təchizatında problemlər yaranıb. Səbəb, illərlə texniki xidmət göstərilmədən istismar olunan mavi yanacağın paylayıcı xətlərindəki nasazlıqdır. Məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyindən bildirilib ki, normadan artıq qarın yağmasına baxmayaraq, qurumun əraziyə izam olunmuş əməkdaşları çətin relyefli ərazidə qəzanın nəticələrinin aradan qaldırılması istiqamətində zəruri tədbirlər görüb. Yaxın günlərdə isə bölgədə təbii qazın verilməsi təmin olunacaq. Martın 28-də Xankəndi və digər ətraf yaşayış məntəqələrinə təbii qazın verilməsi bərpa olunacaq və ilk növbədə bu ərazidə test işləri aparılacaq, həyata keçiriləcək və testin nəticəsindən asılı olaraq ki, hansı ki biz müsbət nəticəyə çox inanırıq, çünki görülən işlər bunu deməyə əsas verir. Bundan sonra, yəni martın 29-unda ümidvaram ki, SOKAR Azərqaz İstehsalat Birliyi işini bitmiş hesab ediləcək və əraziyə, yəni Qarabağ İqtisadi rayonuna təbii qazın verilməsi təmin olunacaq. Qaz fasiləsinin yaranmasına səbəb istismar müddəti bitmiş və sıradan çıxmış paylayıcılar
O cümlədən əlverişsiz hava şəraiti olsa da, bəzi qüvvələr təxribatı ələ ataraq Azərbaycanı günahlandırmağa çalışıb. Ermənistandakı olan revanşist o qüvvələr hələ də Qarabağdakı yaşayan Azərbaycan vətəndaşı sayılan erməni icmasını müəyyən qədər çalışırlar ki, o provokasiyalara cəlb eləsinlər. Bu vəziyyətdən istifadə edən həmin o ermənilər hansılar ki, aranı qarışdırmaq istəyirlər, yenə də istəyirlər ki, Qarabağdakı o stabilliyi pozsunlar, beynəlxalq təşkilatlara və digər bölgə qurumlara müraciət edirlər ki, Azərbaycan tərəfi burada həmin o təxribatı elibdir ki, Qarabağda yaşayan ermənilər bu qazdan istifadə edə bilməsinlər. Təbii ki, bu belə deyil. Azərbaycanın beynəlxalq təşkilatlar səviyyəsində tanınan və qəbul edilən ərazi bütövlüyü və sərhədləri var. Qarabağda yaşayan ermənilər də dərk etməlidirlər ki, hər hansı problemin aradan qaldırılması üçün kənar dövlət və təşkilatlara yox, məhz Azərbaycanın rəsmi qurumlarına müraciət etməlidirlər. Süleyman Həmidov, İTV Xəbər. İTV Xəbərə baxırsınız. Rusiya-Ukrayna müharibəsi bu gecə də davam edib. Ukrayna silahlı qüvvələri son sutkada Rus ordusunun 4 döyüş təyyarəsini, 1 helikopterini, 2 pilotsuz uçuş aparatını, 2 qanadlı raketini məhv edib. Rusiya Müdafiə Nazirliyi isə hava desant qüvvələrinin Kiyevdə su maneələrini aşmasını və pilotsuz uçuş aparatının məhv edilməsi görüntülərini yayımlayıb. Tərəflər arasında sülh yolunda danışıqlar isə İstanbulda keçiriləcək. Müharibə davam edir. Ukrayna Müdafiə Nazirliyinin məlumatına görə son sutkada Donetsk və Luqansk istiqamətindən Rusiyanın 5 hücumunun qarşısı alınıb. 2 tankı, piyadaların döyüş maşını və avtomobili zərərsizləşdirilib. Canlı qüvvələrlə bağlı itki sayı dəqiqləşdirilir. Bildirilib ki, Ukraynanın hərbi qüvvələri Krivoy Rog, Zaporojye və Nikolayev istiqamətində müdafiə tədbirlərini gücləndirib. Rusiya Müdafiə Nazirliyi isə hava desant qüvvələrinin Kiyevdə su maneələrini aşmasını və planın məhv edilməsi görüntülərini yayımlayıb. Ötən gün isə Ukrayna Prezidenti Volodymyr Zelenski bir qrup Rusiya jurnalistlərinə müsahibə verib. Söhbət əsnasında Ukrayna dövlət başçısı təhlükəsizlik üzrə beynəlxalq hüquqi təminatlara söykənən neytrallıq mövqeyini istisna etməyib. Гарантии безопасности и нейтралитет без ядерной статусы. Dövlətimizin təhlükəsizliyi və neytrallığı, qeyri-nüvə statusu. Biz buna getməyə hazırıq. Bu ən vacib bənddir. Xatırladığım qədər bu Rusiya Federasiyası üçün ən vacib məqam idi və belə xatırlayıram ki, onlar buna görə müharibəyə başladılar. Ötən gün isə Rusiya Prezidenti Vladimir Putin Milli Qvardiya əməkdaşlarını Peşə Bayramı münasibəti ilə təbrik edib və Ukraynada hərbi əməliyyatlarda iştirak etdiklərinə görə təşəkkür edib. Bugün mən Donbas və Ukrayna ərazisində xüsusi hərbi əməliyyatda iştirak edən Milli Qvardiya bölmələrinin hərbçiləri və əməkdaşlarına xüsusi və ayrıca müraciət etmək istərdim. Hörmətli yoldaşlar, bəli, real döyüş vəziyyəti riskin artması ilə bağlıdır. Mən yaxşı bilirəm ki, belə bir vəziyyətdə necə davranırsınız? Müharibə fonunda bugün Rusiya-Ukrayna arasında danışıqların növbəti raundu keçiriləcək. Nümayəndə heyətlərinin görüşü bu dəfə İstanbulda baş tutacaq. Danışıqların əsas məqsədi Ukrayna ərazisində hərbi əməliyyatların dayandırılması şərtlərini razılaşdırmaqdır. Davam edirik. İsraildə naməlum şəxslər terror aktı törədib. Hadisə Hadera şəhərində baş verib. Nəticədə 2 nəfər polis işçisi həyatını itirib. 6 nəfər mülki şəxs isə xəsarət alıb. Hadisə ilə əlaqədar şəhərə bütün giriş yolları bağlanıb. Terrorçular müəyyən edilərək məhv edilib. Hazırda polis terrorçuları şəhərə çatdıran avtomobili axtarır. Amerika Birləşmiş Ştatlarının Kolorado ştatının Boulder şəhərində davam edən meşə yanğınlarına görə 20 min insan təxliyə edilib. Yanğın şəhərin cənub hissəsindəki təpələrdə başlayıb və güclü külək səbəbi ilə böyüyüb. Hazırda yanğının yanğın söndürən təyyarələrin də iştirakı ilə yaşayış yerlərindən uzaq tutulmasına və söndürülməsinə çalışılır. Qeyd edək ki, dekabrın sonunda eyni bölgədə başlayan meşə yanğınlarında təxminən 1100 ev zərər görmüşdü.
Azərbaycanın sabiq prezidenti Ayaz Mütəllibov 84 yaşında vəfat edib. O, 12 may 1938-ci ildə Bakıda anadan olub. Ayaz Mütəllibov 1991-ci il sentyabrın 8-də ümumi seçkilərdə Azərbaycanın prezidenti seçilib, 1992-ci il martın 6-sında istifa verib. Ayaz Mütəllibovun sabiq köməkçisi Anar Ağayev İTV xəbərə bildirib ki, mərhumla vida mərasimi Dövlət Təhlükəsizlik Xidmətinin Mədəniyyət Mərkəzində təşkil olunacaq. Sabiq prezident 1-ci Fəxri Xiyabanda dəfn ediləcək. Allah rəhmət eləsin. Bugün Azərbaycanın Milli Təhlükəsizlik Orqanlarının yaradılmasının 103-cü il dönümü tamam olur. Əlamətlər tarix Azərbaycan Xalq Cümhuriyyətində dövlət təhlükəsizliyinin təmin olunması məqsədi ilə 1919-cu il martın 28-də Kəşfiyyat və Əks Kəşfiyyat Xidmətinin yaradılması ilə bağlıdır. Ümumilli lider Heydər Əliyevin 1997-ci il martın 23-də imzaladığı sərəncamla artıq 25 ildir ölkəmizin təhlükəsizlik orqanlarının əməkdaşları bu tarixi Peşə Bayramı günü kimi qeyd edirlər. Bu il Azərbaycanın təhlükəsizlik orqanları üçün Peşə Bayramı daha xüsusi anlam daşıyır. Bayram qələbə əhval ruhiyyəsindədir. Vətən müharibəsində düşmənə sarsıdıcı zərbə vurulmasından və şanlı qələbənin qazanılmasında, eləcə də işğaldan azad edilən ərazilərimizdə təhlükəsizliyin etibarlı şəkildə təmin olunmasında Azərbaycanın xüsusi xidmət orqanlarının özünə məxsus payı var. Elə bu fəaliyyətlə bağlı İctimai Televiziya, Mədəniyyət Nazirliyi və Azərbaycan Film Kino Studiyasının birgə əməkdaşlığı çərçivəsində Görünməz Qəhrəmanlar silsiləsindən film hazırlayıb. Dövlət Təhlükəsizlik Xidməti adlanan sənədli filmə bugün 21:35-də İctimai Televiziyanın efirində baxa bilərsiniz. İTV xəbərdən çatdıracaqlarımız bunlardan ibarət idi. Mən sizinlə sağollaşıram. Efirimizi isə İTV İdmanla Fəridə Abdulla davam etdirəcək. Fəridə, salam. Hər vaxtınız xeyir olsun, Aydın. Fəridə, buraxılışda hansı xəbərlə olacaq? Aydın, bugün Budapeştdə güləş üzrə Avropa çempionatına start veriləcək və ilk 3 gün ərzində sərbəst güləşçilərimiz medallar uğrunda mübarizə aparacaqlar. Əsas diqqətlər isə bugün Hacı Əliyevin çıxışlarına yönələcək. 63 kiloqramda bilirsiniz ki, çıxış eləyir və Hacı bugünə qədər karyerası ərzində 3 dəfə Avropa çempionu olub, 3 dəfə isə dünya çempionu. Yəni bugün növbəti dəfə Avropa çempionu olsa, bu artıq rekord olacaq. 4-cü dəfə Avropa çempionu adını qazanacaq. Bununla yanaşı digər xəbərlərimiz də aha, Qətər 2022 dünya çempionatına vəzifə qazanan daha bir millinin adına aydınlıq gəlib. Söhbət Kanada millisindən gedir. Tarixində ikinci dəfə dünya çempionatına vəzifə qazanıb. Bu və digər xəbərlər az sonra. Buyurun, sıra sizdə. Təşəkkürlər.